Bütün bu ağaçlar, bu güller, çiçekler hamısı sağ kurbandır. Senden hemşe karpuz iyisi gelir. Hiç olmasa o karpuzlu sakkızdan çıkart bana. Yok, dur. Kardeş üzül istiyorum, belki üstümde sakkız. Aa! Bilmiyorum. Bozbaş Pictures, Corat'ta. Pişmanım ben buna gelmeye kemersen azarın olsun. Ne cehenneme göndersen gönder. Aksakal, aksakalında. Siz yap toplayın mısın? Alın götürün bu kitabı, görüştürün üç nefere gir. Yakın. Kapı etsin, içleri size bakır, ayıptır. Ay Nazım fayton tip şiarım əli. Mən isə əməliyyat eləyəndə işıqlar söndü, zazgalka işığı ilə əməliyyat eləmək isə hələ belə gəlməsin. Şirin, bibisi qızını şöşü ilə bir yerdə tutur. Mən sənə demədim, sana hürmətli ol, diqqətli ol. Kimi vurursan, əm? İki qohumun üzləşməsi necə bitəcək? Şöşü, yenə də. Şirin, mən şöşünün yerini dəyik bilirəm. 10,000 pul hazırla, gəlim səndən o pulu götürüm, şöşünün yerini deyim sənə. Baş başdan, yox yaş başdan, ağıllıdırsa sənə mən baş başdan. Gözümə bir dənə kişi gör səni. Hacı Nurad da tupo gözüyüm. Ay Allah. Get kişi tərəfə, yeri. Sən başını salacaqsan vanlıya suyun içinə, haradakı o bulbul eləyəcək ha. Biləcəm ki, deşiyi oradadır. Bulbul? Bulbul. Bunları belə eləmədə fələkət. Qıraqdan baxanlar var. Bozbaş Pictures. 7 dekabr. Saat 22.30'da ATV'də. Baş sponsor Hell Energy. Sponsorlar. İrşad Electronics. Sipark İnşaat. Metak. Real Taksi Ulduz 3111. Cin Tumları. Partnör Kasap Döner. Ana qarğa. Bir gün çağır övladını yanına denən ki, ay oğul, düşün məni.